İnşallah da istidən döşəməyə başlayacağıq. Bax belə. Bu da bizim Musa müəllimdir. O matanı qarışdırır, mən də penoplasımı döşüyürəm. Baxın, burada da belə bir şey çəkmişik. 3 konturumuzu çəkdik. Hə, bu arada borumuz Firat firmasına aiddir. Belə bir şey. Burada hamam otağıdır. Duvar içi baçokun yerləşdirmişik. Qarışdırıcısı, əl tuşu, əl tapancası, lavabomuz, duş kabin. Belə bir şey. İkinci mərtəbəsini işləmişik. Qalıb birinci mərtəbə.